Salam əziz xanımlar, Zərif Qəhrəman verilişinin qadın-qadına dəstək olacaq ideyasına qoşulanlardanam. Bizim hər birimiz bizə verilmiş nimətlərə görə şükür etməyi, təşəkkür etməyi bacarmalıyıq. İnsana verilmiş malın şükrünü yoxsullara yardım etməklə, elmin şükrünü bir kəsə elm öyrətməklə verə bilər. Ramazan ayı isə bədən sağlamlığımızın şükrünü vermək üçün oruç tutmaqla bizə böyük bir fürsətdir. Oruç gün çıxandan gün batana qədər yemək içməyi tərk edərək yaradana edilən bir ibadətdir və İslamın 5 əsas sütunlarından biridir. Əqli başında olan və canı sağlam olan, səfərdə olmayan, həddi buluğa çatmış hər bir kəsə vacibdir. Qocalıqdan zəifləmiş və ya sağalmayan xəstəliyə düçar olmuş insanlar oruç tutmaq əvəzində hər gün bir kəsi yedizdirə bilərlər. Müvəqqəti xəstəlik yüzündən və ya hamilə qadınlar oruç tuta bilmirlərsə, onun əvəzinə qəza orucu tuta bilərlər. Əvvəla onu deyim ki, isti yay günlərində sərinləmək məqsədi ilə və ya susuzluğu yatırmaq üçün suyun altında yuyunmaqda və ya dodağa suyu udmamaq şərti ilə su vurmaqda heç bir qəbahət yoxdur. Əgər vurulan iynə qidalandırıcı xarakter daşımırsa, ağrıkəsiciləri istər əzələ daxili, istər də damara vurmaq orucu pozmaz. Həmçinin göz, qulaq və burun damcıları da orucu batil etmir. Dişi çəkdirmək, dişə iynə vurmaq, boğazdan və dişdən axan qan orucu pozmaz. Saça xına qoymaq, laq çəkmək, əngin və kirşandan istifadə etmək, ətiri qoxlamaq və ya ətirdən istifadə etmək də oruca heç bir xələl gətirmir. Oruc tutmaq tibb elmi qarşısında müxtəlif yollar açmışdır. Odur ki, insan orqanizmində şəkər, zülal və yağ kimi mühüm maddələri bərpa etmək üçün ehtiyat mənbələr mövcuddur. Alimlər sübut etmişdir ki, insan oruç tutarkən bu ehtiyat mənbələr işə keçir və orqanların yenidən bərpası prosesi baş verir. İnsanın həzm sistemi dincəlir və özünü yeniləşdirir. Oruç tutarkən insanın mədəsi boş olduğu üçün beyin bədənin özü hesabına qidalanır və beynə daha çox qan ötürülür ki, beyin də qanla qidalandıqda daha sağlam düşünə bilir və daha sərrast olur. Əziz xanımlar, dan yeri ağırana qədər səhur edin. Əgər əlinizdə loxmanız qalmışsa və ya suyunuz qalmışsa, süpün azanı verilsə belə, onu tamamlayın. Bizlər sahur etmədən də əgər orucumuza davam ediriksə, orucumuz doğru sayılır. Lakin sahurda bərəkət vardır. Sahur edərkən yumurta yeməyiniz məsləhətdir. Çünki yumurta mədənin divarlarını tutur və uzun müddət toxluq hissini yaradır. Həmçinin iftar süfrəmizdə sulu yeməyin olmasına diqqət yetirək. Hətta sulu yemək belə fasilə ilə aramla yeməyimiz məsləhətdir. Ramazan ayının bir ay davam etməsində də xüsusi bir qanuna uyğunluq var. Xüsusən mədə bağırsaq sistemi pozulduqda pəhriz saxlayarkən 24-28 günlük pəhriz nəzərdə tutulur. Qurma qəbul edən insanın beyin məhsuldarlığı 20% artır. Oruç tutan insan uzun müddət yorğunluq və aclıq hiss edən və enerji itirən insan xurmanı qəbul etdikdən 40-50 dəqiqə sonra itirdiyi enerjini dərhal bərpa edir. Əziz xanımlar, iftar süfrələri bizlərin qohumluq əlaqələrimizi və qonşuluq əlaqələrimizi möhkəmlətməkdə bir fürsətdir. Əgər bizlər tanımadığımız bir qonşumuz varsa, iftar süfrəsini fürsət bilərək onları da öz süfrəmizin başında otuzdurmağa çalışaq. Əziz xanımlar, iftar məclisləri ediriksə, israfa yol verməyək, bir-birimizin qarşısında öyünmək üçün süfrələr qurmayaq və çalışaq ki, faydalı söhbətlər edək ki, növbəti günə hazır olaq.